8 aylı pensiyasını dayandırmırsınız. Denirsiniz bu ne yiyip ne içir. Yersiz kalın orada. İnanmırsınız. Özünüz yoklama yolluyor. Eğer yalan değilse tutun basın çarından kurtarsın. Allah'ım dostum özümü intihar edeyim. Gidip prokaturanın kabağında özümü intihar edeyim. Kağıda mı yazacağım ki. Bu nazirlerin elinden ben özümü intihar edeyim. Talip Amayev'in elinden intihar edeyim. Onun işçilerinin elinden intihar edeyim. Kanalımıza müraciət edən Ağdam rayon Quzanlı qəsəbə sakini Rövşən Zamanov bildirir ki, 2007-ci ildə mədə bağırsağının cərrahi əməliyyat edilib. Vəziyyəti ilə bağlı ona əlillik təyin edilsə də 2021-ci ilin oktyabr ayından ləğv edilərək aylıq müavinətin verilməsi dayandırılıb. Vətəndaşın sözlərinə görə onun səhhəti hələ də düzəlməyib. Gündəlik qida və lazımi dərmanları isə ya qonşu, ya Gülnar adlı həkim, ya tibb bacıları təmin edir, ya da borclanmaq məcburiyyətində qalır. Rövşən Zamanov intihar həddində olduğunu bildirir. Təfərrüatlar video reportajda. 2007-ci ildə mədə bağırsaqdan cərrahi əməliyyat olub. Penis yalırdım. 2021-ci il oktyabr ayından mənim penisim dayandırılıb. 4 ildir yoldaşım rəhmətə gedib. Bəs belə insafsızlıq olar. Mən 8 aydır mənim penisim dayandırılıb. Neçə dəfə rayon xəstəxanasından razıyım. Neçə dəfə vurulub Bakıdan imtina gəlir ki, özü gəlməlidir. Bəs Allah götürər, belə zərər hara geçsin. Aparanım yox, gətirənim yox, heç kəsim yoxdur. Çayımı da qonşu verir, Allah qonşulara dəyməsin. Yeməyimi də olma verir. Apteklərə nə qədər borcum? Cənab Salih babaya, bəs belə insansızlıq olan, belə şey olan, belə zərər. Bəs Allah götürər bunu, Allah xətrin elə. Allahı göydə görür, mənim bu işimi düzəldir. Belə şey olmaz valla. Neçə dəfələr, bir yerdə köməkliyim yoxdur, heç bir yerdən maddi yardım, maddi köməkliyim yoxdur. Bir çörək pulum üzrünə qalmışam, onu da ancaq dava dərmana, həkimə, apteklərə verdim, nə qədər apteklərə borcum. Mənim çörək almağa pulum olmur, danışa bilmirəm, heç kəsim yoxdur. Təh-təhmə qalmışam evin altında, baxıb edən yoxdur, qonum qonşu çörək verir mənə, qonum qonşu çayımı qoyur. Hamıdan özür istəyirəm, kim buna baxayaqsa, yanımda yer yoxdur, iynə vurdumaq, ay Sahil babayı, damarlarım, baxın, qafqara, belə dərd olar, belə zülüm olar, baxın, baxın əllərimə, görün, sümik qalıb, mənim çəkim 40 kilo çəkildi, belə zülüm olar, yenə də, xaç edirəm, yalvarıram, xeyrxalq insanlara, cənab prezidentimizə düz söküb yalvarıram, mənim bu işimdən, mənim penis işim həll olunsun. Cənab nazir, valla Allah gözümü yiyəm ona. Poliklinikanın şöbə müdürü, Gülnar həkim. Ona yoldaşımla 3 gündən bir, 4 gündən bir yemək yolluyor. Sestralar, orada tibb bacıları var. Onlar gəlir, yeməyimi gətirirlər. Maddi yardım da köməkli edirlər. Gülnar həkim, sizin qabanınıza baş əyirəm. Mən onlar olmasa mən dolana bilmirəm. Hal-hazırda mənim çörək almağa pulum yoxdur. Belə insafsızlık olmaz. Mənim bir dənə xahişim odur ki, bütün hamıdan, bütün xeyrxalq insanlardan, məmurlardan, mənim o penis işim həll olunsun. Cənab Sahil babayı, yenə də sizə deyirəm, bəsdirin, Allah götümü yiyəm Allah bunu. Allahın Quran haqqı Allah götümü yiyəm, Sahil babayı, oturmuşsunuz orada. Xəbəriniz yoxdur mənim kimilərindən, sizin oradakı işçiləriniz, neçə dəfə mənim kağıdım buradan vurdub, imtina gəlib ki, gəlsin. Mən ora nə tərəyəlim, ay Sahil babayı, əgər baxarsınızsa, bax, Allahla bax, Allahı göydə gör, bax, ki mən nə köhtəyəm, belə olmaq, baxın görün də, bax, mən bu bədbaxtı, qonşu gəlir mənə hamam aparır, çimizdirir, qonşu gəlir mənə çayımı qoyur, ay nazirlər, hamınız yəqin ki, hamısına gedə yapırlar, baxın, Allahı göydə görün, Allahı, Belə şeyhlərin dərdi sizə qənim olar valla. Allahın Quran haqqı qənim olar, insafsızlık tutmuyor. Bəs 8 ay, 14 il adam alan perisiyanısını, 8 aylı perisiyasını dayandırmırsınız. Denirsiniz bu nə yiyib, nə içir. Yersiz qalıb orada. İnanmırsınız, özünüz yoxlama yolluyor. Əgər yalan deyirəmsə tutun basın çarından qutarsın. Allahın dostum özünü intihar edeyim. Gedib prokaturanın qabağında özümü intihar edeyim, kağıza mı yazacağım ki, bu nazirlərin əlindən mən özümü intihar edeyim. Talib Amayev'in əlindən intihar edeyim, onun işçilərinin əlindən intihar edeyim. Kim bir adama deyəyəm, maşın tutsun, məni gətsin,
Prezident aparatının qabağına ve orada benzer halına götürüyor, koyduğuna prezident gördüm. O xeyirxah insandı, yəqin ki görüb baxayaqdır. Benzer tökü özümü yandırayam. Allah'ın dostum özümü öldürəyəm. Ayı, bu qədər olmaz, belə insansızlıqlar olmaz. Mənim bir tane penis işim düzəlsin, sizə qurban olun. Ay xeyirxah insanlar. Harada xeyirxah insanlar var, hamınızdan xahiş edirəm, mahkum məhvi edin. İndi gözləyirəm ki, görüm akşamüstü qonşu nə gətirəyək, yəyəyəm onu. Belə olmaz vallahi. Allah'ın Quran haqqı yüzü aldığım çörək buludur. İnanmırsınız, yoxlama yolluyun, rayonda çaptek var. Adlarını da deyərəm gəlsəniz. Geçsinlər, baxsınlar siyahıya mənim nə qədər vurdum var. Mənim çörəyə nə qədər vurdum var. Belə olmaz vallahi. Allah götürməyəyək bunu. Yenə də cənab Sahil babaya, yüzümü sağa tuturam. Sənin oradakı oturan o işçilərinə tuturam. Baxın, Allah'la iş görün. Allah'a da xoş gedər əgər mənim pensiyamı düzəltsəniz. 8 ayda almıram. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə göndərdiyimiz sorğuya cavab olaraq sözü gedən qurumun İctimai Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanov tərəfindən kanalımıza bildirilib. Stat: Samanov Rövşən İbrahimoğlunun 50-nin qiymətləndirilməsi tibb müəssisəsi tərəfindən elektron sistemə 31 mart 2022-ci il tarixində daxil edilmiş göndəriş əsasında vətəndaşın iştirakı olmadan aparılıb. Müəyyən edilib ki, diaqnoz və ağırlıq dərəcəsinin dəqiqləşdirilməsi üçün ixtisaslaşdırılmış tibb müəssisəsində əlavə müayinə və müalicə olunmasına ehtiyac var. Bu səbəbdən ona e-sistem üzərindən imtina qərarı verilib. Hazırda isə vətəndaşın əlilliyinin təkrar qiymətləndirilməsi ilə bağlı tibb müəssisəsi tərəfindən heç bir göndərişi rəsmiləşdirilməyib. Göndəriş daxil edildiyi halda qanunvericiliyə uyğun olaraq onun əlilliyinin təkrar qiymətləndirilməsi aparılacaq. Statın sonu.